Antalya'da silah gücüne bir neçə dəfə onu zorlayan durmuşu tüfənglə öldürən qadın ilk dəfə hakim qarşısına çıxıb. Evli və üç uşaq anası olan Leyla adlı qadın prosesdə ifadəsi zamanı uşaqlarımın gözü önündə məni zorlamaq istəyirdi. O an tüfəngi gördüm, əlimə götürdüm, hər şey bir anlıq oldu deyib. Məlumata görə durmuş ailəli olan Leylanın əri evdə olmadığı bir saatda evlərinə gedərək onunla danışmaq istəyib. Leyla get deməyinə baxmayaraq durmuş qapının ağzında dayanıb. Qətl olayı da məhz bundan sonra baş verib. Müdafiəsi zamanı Leyla qətlə yetirdiyi şəxslə münasibətinin təsadüfi bir mesajdan yarandığını bildirib.